Əlizadə ölkə üzrə istifadəyə yararsız məktəblərin ortalama %30 olduğu halda bunun Marağa mahallında %37 təşkil etdiyini qeyd edib. Millət vəkili Əli Əlizadə məktəblərin tikintisinə yardım edən xeyriyyəçilərin toplantısında çıxış zamanı dövlətin öhdəliklərinə toxunmadan Marağa şəhərində istifadəyə yararsız və sökülməli olan təhsil ocaqlarının yenilənməsi işində xeyriyyəçilərin dəstəklərinin zəruri olduğunu bildirib. Əlizadə Marağada məktəblilərin daha arxayın və səmərəli təhsil almaları yalnız xeyriyyəçilərin əməyi nəticəsində baş tuta bilər deyərək məsul şəxslərin də bu işdə xeyriyyəçilərin yanında olacaqlarını bildirib. Toplantıya qatılan Marağa Təhsil İdarəsinin rəisi Əkbəriyan hazırda Marağa şəhərində 46 sinif otağından ibarət 10 məktəbin 13 milyard tümənlik büdcə ilə şəhər xeyriyyəçiləri tərəfindən yenidən qurulduğunu deyib. Onun dediyinə görə yararsız halda olduqları üçün şəhərdə ən azı 40-50 arası məktəbin sökülərək yenidən qurulmasına ehtiyac var. Xatırladaq ki, İran Anayasasının 30-cu maddəsində dövlət bütün vətəndaşları orta məktəbin sonuna qədər pulsuz təhsillə təmin etməli və ödənişsiz ali təhsil üçün şərait yaratmalıdır yazılmasına baxmayaraq, hökumət Azərbaycan əyalətlərində yeni məktəblərin tikintisi və dağılmaqda olan təhsil ocaqlarının yenidən qurulmasını xeyriyyəçilərin hesabına həyata keçirir. Son illərdə Azərbaycan əyalətlərində təhsil ocaqlarının əsas problemləri demək olar ki, bölgədə xeyriyyəçilik ənənəsini yaşadan azərbaycanlılar tərəfindən çözülür. Yerli məsullar dəfələrlə açıqlama verərək təhsil sahəsində dövlət tərəfindən hər hansı büdcəni gözləmədiklərini diqqətə çatdırıblar.